Müğənni Roza Zərgərli, şou biznesdə ona eşq elan edən kişi sənətçinin adını açıqlayıb. Baku WS xəbər verir ki, ATV Magazin onlarla proqramının 33 sual rubrikasının qonağı olub. Müxbirin şou biznes kişilərindən kimsə sizə eşq elan edibmi sualını cavablandıran ifaçı ancaq bir sənətçinin adını çəkib. Ailələrin adını çəkməyəcəm. Kimisə torbaya qoymalıyam. Ən yaxşısı budur ki, subaylardan birinin adını açıqlayım. Əkbər Əliyev.